Xəbər verdiyimiz kimi, əməkdar artist Cavanşir Məmmədov təsir dairəsi verilişində studiyada əyləşənlərə onun tərəfini tutmaları üçün 100 manat təklif edib. O, bunu etiraf edən qadının ünvanına təhqir edib. İfaçı qadına qarşı edərək daha sonra onun göz makyajına ələ salıb və gözün gömgöydü, utan gözünün qarasından sözlərini söyləyib. Bundan sonra sözü gedən tamaşaçı ifaçını məhkəməyə verəcəyini bildirib. Cavanşir bugün efirdə həmin tamaşaçıdan üzr istəyib. Fatimə xanım, sizdən üzr istəyirəm. Özünüzü qoyun mənim yerimə. Pul dərdi qalıb bir tərəfdə ailəmə şər atmaq istəyir. Ailəmə görə hər zaman özümü qurban verməyə hazıram. Namus qeyrət üstündə ailəmi məhv etməyə də hazıram. Bizim qanunumuz belədir. Belə böyümüşəm, belə də öləcəyəm. Ancaq nahaq yerə ailəmə şər atan adamı bağışlamayacağam. O pulu alsam gəlib burada şirinlik paylayacağam. Heç kimə də 100 manat verməmişəm, heç cibimdə də yoxdur indi də o gündə. Söhbət oldu keçdi, bu nə sualdır ki, nəvən bu pulu hardan alıb? Mənim kürəkənim qudam rəhmətə gedib, mən və həyat yoldaşım sağdır, iki nəvəm var, onlara nə çatacaqsa sağlığımda bölmüşəm, oğluma da, qızıma da. Verilişlərdə görürük nəyin üstündə necə qırğınlar gedir. Adam sağlığında hər şeyi yerbəyer etməlidir ki, o dünyaya rahat köçsün. Hətta bizim evdə iki ara kəsmə var, birdən yola getməyəndə düyməni basırsan ki, ara kəsmə düşsün aşağı. Niyə yalan deməliyəm? Pul vermişəm, gəl qoy ortaya. Onlar məndən icazə almamış evdən çıxmırlar. Pulu qoyuram evə, həyat yoldaşım soruşur ki, mağazaya 15 manat vermək lazımdır. Onlar götürüm. Qayda qanun belədir. Hələ indiyə qədər nə oğlum, nə qızım, nə də nəvələrim mənə sən deyə deməyib. Siz deyə müraciət edirlər. Həyat yoldaşım tərbiyə edib. Səhər çıxıb, axşam gəlirəm. Sizi bu neçə gündə narahat etdiyimə görə bağışlayın, üzrlü hesab edin. Veriliş belədir, bir gün belə olur, o bir gün belə. Mənə bəlkə 10 minə yaxın zəng gəlir, telefon dayanmır, hamısına da cavab verirəm. Verilişə gəlməsəydim, sözlərim ürəyimdə qalıb ölərdim. Hirsli olmuşam demişəm, sən də mənim həyat yoldaşıma dedin. Eybi yox, bu məsələni bağladıq. Demişəm də əsəbləşib dedim. Qurtardıq bunu, hər şey qurtardı, getdi. Müğənni daha sonra həmin tamaşaçı ilə əllə görüşüb. O xanımı yanağından öpmək istəsə də, iştirakçı buna razı olmayıb. Qeyd edək ki, özünü Cavanşir Məmmədovun qızı Xatirənin keçmiş sevgilisi kimi təqdim edən Türkiyə vətəndaşı Kemal Mustafa proqrama gələrək yardım istəyib. O, ifaçının və ailəsinin ona şər atdığını deyib.